Salam əziz izləyicilər, bugün sizə milli qəhrəmanımız Çingiz Qurbanov haqqında qısa məlumat verəcəm. Çingiz Qurbanov kimdir? Çingiz Qurbanov 24 noyabr 1994-cü ildə Qusar rayonu Nəzrə kəndində anadan olub. 2012-ci ildə məktəbi bitirən Çingiz Qurbanov elə həmin ildə Azərbaycan Texniki Universitetinə daxil oldu. Daha sonra 2016-cı ildə həmin universitetinin məzunu olan Çingiz Qurbanov həmin ilin iyul ayında hərbi xidmətə çağırıldı və əsgər Çingiz Qurbanov 2016-cı ilin dekabrın 29-unda Azərbaycan-Ermənistan dövlət sərhədində ermənilərin kəşfiyyat qrupunun təxribatının qarşısını alan zaman ermənilərin puskusuna düşdü və qəhrəmancasına şəhid oldu. Nəticədə Çingiz Qurbanovun nəşi 3 həftədə artıq erməni tərəfində qaldı. Bütün beynəlxalq normaları pozan erməni tərəflərinin 2017-ci il fevralın 5-i Çingiz Qurbanovun nəşi Azərbaycana təhvil verildi və fevralın 6-sı saat 9:30 radələrində doğulduğu Qusar rayonunda torpağa tapşırıldı. 2017-ci ildə ölümündən sonra Azərbaycan Respublikasının Ali Baş Komandanı İlham Əliyev tərəfindən Milli Qəhrəman adına layiq görüldü. Allah şəhidlərimizə rəhmət eləsin. Kanala abunə olmağı unutmayın. Ben sana, ben sana, hele ya.